Bugün saat 12:04'te Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzindən Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyinə Göygöl rayonunun Molla Cəlili kənd ərazisində partlayıcı maddənin tapılması barədə məlumat daxil olub. Agentliyin xüsusi mobil çevik əməliyyat qrupu həmin əraziyə göndərilib və məşət tullantıları sayəsində baxış keçirilib. Operativ əməliyyat axtarış tədbirləri nəticəsində 34 polietilin və 3 karton bağlamada ümumi çəkisi 73 kilogram olan partlayıcı maddə aşkar olunub və maddə zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb.